Demək asandı ki, vicdanım təmizdir. Qızla gözü bir yerdə görüblər. Özə tək olmuşsuz. Qızla telefonda danışmışsan, görüşə çağırmışsan. Anar da yanılsa olmuyor. Adamlar gələcək də. Turan onlar qaba gəldir. Həkimə nə sübut eləyəcəksən ki? Vaxtında sən nə qədər dedim. O qızla görüşmə. O qız səni bedbaxt eləyəcək. Qulaq asmadın ki, bir şeydə təkid eləyəndə deyirsən danışmayın. Mən bilirəm, özüm bilirəm. Nəyə bildin? Bu da axırı. Arada bacım bedbaxt oldu. Boynun püçük bacım. Qalacaq türmə qapılarında. Bizim ailəmizə yaraşar bu. Asqarət edin, o türmələrdə nə işi var, ha? Lazım o sözüm gedəcəm də. Ya, qoyar səni yaxın getməyə ora. Biri, bacı ilə gezmisən, elə bilir. Asqarət başa salaram ki, ya, heç nə olmayıb. Adaya daim ama demişken. İş işten keçenden sonra cemaate ne başa salacaksın ne sen? Gel bir somuza başa salarım şu yüreğinde kal kalmasın da bilsin ki benimle uğraştık elemerem de. Ne bileyim Aybala, ne bileyim. Ben sana inanırım ey. İnanmayan inanmır. Az kapı, az kapı da ölür. Belki hem Gülzar de. Gülzar burada ne iş var ey? Az, nöş oturmuş lan, Türkiye'de açtılar kapında. Allah bile semayet, Allah bile semayet. Ben daha çatmırdı. Yani gelip ne başlayacak? Kerim sen göre düşürüz bile. Bütün hesaplarını bozulacak yine. Hay Allah, seni kurban Allah. Allah seni söküyor ya Allah ya. Mama. Polisler. Vaksey. Besudun bırakırlar beni. Vaksey'i bile çürdük. Vaksey, vaksey gelip toparcayalar. Benim senin için daha vekil tutmak imkanım yoktu ya. Az ben sana oğlum, bedav, suvasma. Belki neyse soruşma. Başı batmış. Alim ne soğukka çağırtıp. Az alim ne niye bilir ya imama? Bize Zöhre Mehmetova lazım. Siz siz. Sizin ve bağlı şikayet ve zahmet olun. Bizimle polis bölümüne yakınlaşırız.